Estağfurullah ve es'aluhu tevbe. Diyelim bu zikir deyin. Allah bizi bağışla, senden tövbe istedim. Estağfurullah ve es'aluhu tevbe. İki. Bu ayda min dene la ilahe illallah kelimesini deyersiniz. Bir aya min defa. Bu iki. Eğer siz bu ayda oruç tutsuz, İmam Kazım aleyhisselam deyip bir gün oruç tutsuz, Recep ayında bir gün. Bir ilin cehennem ayı senden bir il sanki uzaklaşar. Elbette cennette sen bir il. Üç gün oruç tutsuz, Allah deyir, cennetim oldu sana vacib, ehsan sana. Üç gün oruç tut maşallah benden, Recep'de. Hala 30 yıl mendim bir amvallah. Üç gün oruç tutsan budur. Davam nedir? Bu ayın ortası. Cuma akşamı, cuma ve şembe. Eğer oruç tutabilirsiniz, bu üç gün oruç tutabilirsiniz, cuma akşamı, cuma ve şembe, ne kadar savab verseler, hadis budur, elə bil 900 il ibadet eləmişsən, o savabını sənə verirler. Yani 900 il ibadet eləsin, ne kadar yaxınlaşardın Allaha? Bu üç günde yaxınlaş o kadar Allaha. Bu ayla bağlı bu sözler, bu cür ne ibadet, eğer hadiste var bir gün oruç tutsuz, qəbr əzabı sizden götürürler. İki gün tutsuz, siratın körpüsüne rahat geçersiniz. Üç gün tutsuz, kıyametin odu size haram. Bu ayet. Axır sözüm de bu olsun. Bir geldi İmam Sadiq'e yaxınlaşdı. Dedi, ağacan. Dedi, bəli. Dedi, Rəcəb qutarır, hələ tutmamışam. 3-4 gün qalıb. İmam belə dedi. Dedi ki, sən bir cümlə deyim. Dedi, buyur. Dedi, bilirsən nələrdən məhrumsan? Dedi, nə mənadır? Dedi, o kadar məhrumiyyətin var neymətlerden ki, onun sayını mələklər də bilmir, yalnız Allah bilir. Saysalar qutarmaz. Çox məhrum qaldın sən. Elə şeylər əlindən çıxıb ki sənin, özün xəbərin yoxdur. Həyif elədin sən. Ona görə Rəcəb ayı gəlir. Özümüzlə məşğul olalım. Özümüzü pakılayalım. İstiğfar çox eləyin. La ilahe illallah deyin. Ünsiyyət qurağın Allah'ın. Bugün də qurmasaq, inan Allah'a, mən bilməm nə vaxt quracaq. Və pakılanmaq üçün, mənəvi müalicə üçün gözəl bir aya daxil olduq. Və bu cümədə yekunlaşdırdım. Allah inşallah qəbul eləsin bizdən. Elhamdülillah Rabbil alemin. Allahümme inna nes'aluke ve ned'uk. Bismikel azizil azam el acellil ekrem. Allah sənə and verirəm izzətüvə, cəlalüvə, kərəmüvə, rəhmətüvə, mərhəmətüvə. Bu əllər ki sənin dərgahıvə qaldırmışıq. İlk əvvəl duamız budur. İmam-ı zamanımızı salamat elə. Amin. Allahım o ağanın zühurun təcil elə. Bağışlamamış bizi bu namazgahdan çıxartma. Amin. Riyadan, ücübdən, təkəbbürlükdən, pis xislətlərdən bizləri uzaq elə. Amin. Allahım, Allahım bu moizələrdən, xütbələrdən, mənəvi məclislərdən, dualardan, təvəssüllərdən, ziyarət-i aşuralardan, nüdbələrdən bizləri məhrum eləmə. Amin. Kərbəla, Məşəl, Samirra, Kazimin, Bəqi, Məkkə, Mədinə ziyarətlərin bizlərə nəsib elə. Allah onlar ki, bizə xəbər göndəriblər, dua istəyiblər. O qardaş bacılarımın duaların qəbul elə. Amin. Allah, indi ki canlı bizi dinləyənlər var, o qardaş bacılarımın qəlbində nə hacət varsa rəva elə. Amin. İlahi, bizi biri digərimizə qarşı mehriban qərar ver. Amin. Allahım, Rəcəb ayının orucularından, Rəcəb ayının gecə ibadətlərindən, Rəcəb ayının dualarından, münacatlarından bizləri məhrum eləmə. Amin. Allahım, Rəcəb ayında sənə yaxınlaşmağı bizlərə nəsib elə. Amin. İlahi və Rəb, Rəcəb ayında övliyaullahlarla, Allah dostlarınla dost olmağı bizlərə nəsib elə. Amin. Allah bu ayda Peyğəmbər və Əhl-i Beyt və yaxınlaşmağı bizlərə nəsib elə. Amin. Allahım, öndə Şaban və Ramazan ayları gəlir, o aylardan bizlərə məhrum eləmə. Amin. Allahım, ömrümüzü bərəkətli qərar ver. Amin. Səhvlərdən, xətalardan, pisliklərdən bizlərə uzaq elə. Amin. Xəstələrimizə tezliklə şifayı acil nayət elə. Sədəq, bu ayın sədəqəsi var, zikri var, duası var, istiğfarları var, orucları var, namazları var. Ən xüsusi hansıdır?
buyururlar bu ayda en mühüm ibadet. Demirəm o birlər olmasın, onlar öz yerində. Ən mühüm istiğfar. Estağfurullahları çox eləyin. Ən mühüm istiğfar deyir. Oruza tutun ha inşallah. Mən Rəcəb ayında çox danışmışam maşallah. İndi elə yaz söz Rəcəb ayında bir neçə tane çıxacaq. Tutun. Amma çox da yormayın da. Baxın görün, gördünüz 30 gün tutsuz, yorularsız, şövqsüz Ramazana daxil olmayın. Ne kadar tutabilirsiniz tutun öz yerinde. Savabları çoxdur həqiqətən. Da Ramazan, Rəcəb ayında eləmiyim ki, daha heç oruç tutmuyorsunuz. Xüsusilə də 4-cü günü, 5-ci günü, 6-cı günü hər həftənin. 4, 5, 6 Rəcəbdə tövsiyə olunub. Xüsusilə Rəcəb ayının 1-ci günü tövsiyə olunub. 27, baxın Rəcəb ayı məbəs günü xüsusi tövsiyə olunub. Neçə dənə, yaxşı. Amma xüsusi tapışırılan ən mühüm məsələ istiğfarda Allahdan bağışlanmaq diləmək. Hədis deyim sizə. Hədis budur. Bu üləmanın sözü idi ya, böyük alimlərin sözü idi deyim. Hədisin amma deyirəm sizə. Peyğəmbər buyur ki, Rəcəb ayı ümmətimin istiğfar ayıdır. Rəcəb ayı ümmətimin bağışlanma diləmə ayıdır. Üç dənə istiğfarla bağlı zikir deyirəm sizə. Bir ayda 100 dəfə. Bölərsiz də, 5 də, bir gündə 10 dənə deyərsiz, 5 dənə deyərsiz, ümumilikdə 100 dəfə. Peyğəmbər buyurdu bu zikri deyin. Estağfirullah. Əlləzi la ilahə illə huvə vəhdəh la şərikə ləh və ətubu iləy. Bu bir zikir. Sədəqə ilə bitir söz bu zikri. Allah deyir ki, mən də məğfirətlə bitirərəm. Sən sədəqə ilə qutar bu zikri, mən məğfirətlə qutarırım. Sədəqə də xüsus tapışırılıb bu ayda. İkinci zikir, süb vaxtı və axşam vaxtı, əsrdən sonra deyirlər. Yəni, axşam da yazılmış bir yerdə oxudum, axşam vaxtı. 70 dəfə, 70 dəfə. Əstəğfirullah və ətub iləyik. Süb axşam, yəni 140. Əstəğfirullah və ətub iləyik. Əstəğfirullah və ətub iləyik. 70 dənə dedin, qutardın, əllərvi qaldırırsan səmaya. Deyirsən, Allahümmə, ixfirli və ətub iləyik. Üzr istəyirəm. Allahumma ixfirli və tub əleyyə. Allah bağışla məni, özüm mənə dönüş elə. Yaxşı, bu da bir məsələ. Üçüncü, buna deyim, min dəfə, bir ay ərzində, gün ərzində yox, min dəfə. Əstəğfirullah, zəlcəlali vəl ikram, min cəmiəz zunub vəl asam. Bir yerdə yazılmışdı, əstəğfirullah əlləzi. Zəlcəlali vəl ikram min cəmiəz zunubi vəl asam. Allah, bütün günahlarımdan sənə sığınıram, səndən bağışlama diləyirəm. Yaxşı. Və belə buyururlar. Bax, bu da yaxşı sözdür. İnşallah, Rəcəb aydı da yorulmuyun buna deyim sizə. Buyururlar ki, ustad belə buyururdu, o alimlərdən biri buyururdu mənə. Deyirdi ki, Rəcəb ayının ikinci həftəsi ya üçüncü həftəsi. Bax, axırlara yaxın, tutaq ki. Xanım Fatiməyə təvəssül eləyin. Və xanım Fatiməyə də təvəssül eləmək sizə ən yaxınlaşmaq mühüm yollardan biri Əmirül Möminindir. Xanım Zəhra Əmirül Mömin çox istəyir. Əmirül Mömindir. Deyir, Əmirül Möminə də bir dənə hədiyyə verin. O dediyin qoy deyim. Deyir, Əminullah duasını oxuyun, hədiyyə eləyin Əmirül Möminə. Yaxşı. Ondan sonra xanım Zəhraya təvəssül eləyin. Nə təvəssül eləyək? Təvəssül eləyin, deyin xanım, sən istə Allahdan. Mən bilim ki, bu yol ki gedirəm ilahi yolda, mənim ayaqlarımı büdrədən ən mühüm maniyə nədir? O hansı maniyədir ki, neçə ildir mən ibadət edirəm, amma əli yerimdə deyəm. Qabağa gedə bilmirəm. Nədir mənim maniyəm? Hərdən olur, insan görsən, hərdən fikir versən, yemək də yiyir, inkişaf yoxdur. İbadət edirsən, bəzi insanlar görsən, inkişaf yoxdur. Belə bir şey yoxdur. Nədir bilmirəm? Maniyəm nədir, onu bilmirəm. Təvəssül eləyin deyir, təvəssül eləyəndən sonra maniyəviz nədir, onu işarə eləyərlər sizə deyir inşallah. Bir yollarla. Görsən, bir nəvər ustadın dediyinə.
Görürsən, bir dənə bir xütbəni yandırarsan, elə sən axtardığın məsələ çıxdı. Ya bir dənə hadisə ilə, ya müəyyən bir mənəvi yollarla. Mənəvi yollarla. Deyərlər sənə. Sənin maniyən nədir? Müşkülün nədir? Bilmirəm, danışmışam yoxsa yox sizə. O bir ruhani deyirdi. Deyirdi, mən elə Allah Allah eləyirdim ki, görəsən, nədir də mən necə eləyim də bu ilahi yolu gedim. Doğrudan da adam istəyən Allah kömək eləyir də. İnsan istəyən Allah kömək eləyir. Deyir, elə yatmışdım, bir yuxuda gördüm, bir seyyid gəldi, yaxınlaşdı. Mənə bir dənə açar verdi. Bir açarı götürdüm. Başa düşdüm ki, yuxuda nəsə mənə işarə var. Açar verdi. Açar nədir? Bağlı qapının açılmasıdır. Amma indi öz-özümə yenə düşünürəm ki, bu axı yarayacaq düzdə mənə. İndi açarım nədir? Açarım filan günahdan qaçmaqdır. Hansı günahdır? Açarım filan ibadətdir. Hansı ibadətdir? Açarım filan zikirdir. Hansı zikirdir? Açarım cəmiyyətə xidmətdir. Xüsus xidmət. Bilmirəm axı. Öz-özümə deyirəm, bu yarım çıx qaldı ki. Deyirəm, ey fikirləşirəm, görürsən nədir? Günorta vaxtı idi, deyir, gəldim deyir, bir yerdə namaz qıldım. Namazda deyir, qılıb qutaran kimi. Deyir, üzümü çevirdim, deyir, 4-5 nəfər də arxamda var idi. Bir dənə də uşaq var idi, bir 8 yaşında. Dedim, onlara bir nəsə hədis deyim, dedi, bir dənə mənim sənə sözüm var. Dedim, buyur, uşaq. Dedim, belə bir şey eşitmişəm, bu düzdür. Dedim, nə? Deyə eşitmişəm ki, deyirlər, cənnətin açarı namazdır. Deyir, uşağın sualı qaldı bir tərəfə, özüm qaldım kənarda ki, deyəsən, mənlə danışırlar artıq. 8 yaşında uşaq nə olsun? Allah bəzi vaxtla adamı da neyin? O acizliyini də hiss elətdirir. Sənə lazım olsa uşaqla dərs keçirəm. Ən böyük müşkül bu uşağın diliyinlə deyəlim. Deyir, tutuldum qaldım, heç elə deyə bilmədim. Deyir, durdum, getdim, başladım araşdırmağa, görüm, belə hədis var. Gəldim, gördüm, bir dənə hədis tapdım. Hədis budur. Hədis budur. Miftahul cənnə əssəlat. Cənnətin açarı namazdır. O yuxu, bu 8 yaşında uşağın sözü, bu hədis tamamladı ki, mənim müşkülüm namaz. Namazıma yaxşı diqqət eləməliyəm. Mənim kilidim səndim odur. Onu ilə açmalıyam bütün qapıları. Namazıma diqqət eləməliyəm, namazı vaxtında qılmalıyam, namazımdan yaxşı davranmalıyam, namazımı qəzaya verməməliyəm, namazıma xüsusi, xuzu, xuşu. Anladım ki, mənim bütün həyatımın kilidi bundadır. Gördünüz, kömək elədilər. Allah nasirdir. Nasir nədir? Kömək eləyən. Hərdən kömək eləmir, həmişə kömək eləyir. Amma kim ki əlini uzadır, ona kömək eləyir. Allahın rəhməti belə deyil, hərdən yağır, həmişə yağır. Sadəcə Rəcəbdə, Şabanda, Ramazanda biraz leysan olur. Yağış həmişə var. Yağış həmişə var. Qəbul eləyənlərdə müşkül var. Səhradır, neynəsin yağış onun üçün? Səhra indi gileylənir, burada niyə, mənim ağışımda niyə ağac bitmir? Bulut da deyir, valla günah səndədir, səndə alınmır. Biri tikandı, tikan kimi böyüyür. Biri qızılgüldü, qızılgül kimi çıxır. Biri əkin sahəsidir, amma toxumu yoxdur. Oradan isə bitər. Biri şoranlıqdır. Yağış neynəsin, bulud neynəsin, bəşər. Neynəsindir? Hə? Sən üçün, mən üçün, hər cür qapını açıblar. O təvəssül eləyəndən sonra xanım Zəhraya bir dənə deyin, bu qapı açılsın mənə ki, ən mühüm müşkülüm nədir o açılsın? Dedim də yolunuz sizə. Deməyə hamısı birdən-birə. Maniyə bəzi vaxtlar bir dənə deyil, 5-6 dənə maniyə var. Biz elə bilirik bir dənədir. Sonra birini desinlər də bu Rəcəbdə. Onu tapsın, onu həll eləsin, ikinci açılar. Amma o açar olacaq. İndi Rəcəb ayından bir dənə dua deyim sizə bir cümlə. Duaya baxın. İxfir lənə mə tə'ləm minna və mə lə nə'ləm. Bağışda o günahımızı ki, sən bilirsən, mən bilmirəm. Biz tövbə ilə nə deyirik? Allah filan günahı bağışla, filan günahı bağışla. Bəzi günahlar qalıb baxın, mən bilmirəm. Maniyələr qalıb baxın, mən bilmirəm. Rəcəb ayının duasına var. İxfir lənə, bağışla. Ma tə'ləm minna. Sən bilirsən. Və ma la nə'ləm. Mən bilmirəm. Mən bilmirəm nədir. Amma sən qəşəyə bilirsən. Xülasə... Rəcəb ayının ən mühüm ibadəti istiğfardır. Çox istiğfardır.
İstiğfarla dedim size 3 tane. Ve xüsusi de bir tane xanım Zəhra ilə bağlı təvəssül dedim size inşallah. Allah özü bu ayda elimizden tutsun. Allah günahlarımızdan əffü qələm çeksin. Velhamdülillah Rabbil alamin. Allahümme inna nes'aluka ve ned'uka.